Salam əziz şagirdlər, bugün sizlərlə daha bir sınavın izahına baxacağıq. Ötən videolarda olduğu kimi sınavın linkini və PDF linkini və dinləmə mətnini videonun aşağısında təsvir bölməsində yerləşdirirəm. İşləyə də bilərsiniz, sonra səhvlərinizə baxmaq üçün çətinlik çəkdiyiniz qaydalara, testlərə baxmaq üçün videodan istifadə edə bilərsiniz. Əvvəlcə dinləmə mətni imtahanda əvvəlki videolarda da qeyd etmişəm. Dinləmə mətni 2 dəfə səsləndirilir və hər dəfə də səsləndirilməzdən öncə 2 dəqiqə vaxt verilir ki, şagirdlər suallarla tanış olsunlar. Dinləmənin də ən yaxşı işləməyin yollarından biri birinci sizə verilən 2 dəqiqə vaxtda ikinci və üçüncü suallarla bir-bir variantların hamısı ilə tanış olmaq, sonra qulaq asarkən qulaq asıb həmin sualların cavabını tapmaq. Növbəti dəfə 2 dəqiqə vaxt veriləndə 4-5-6-cı suallarla tanış olmaq və ikinci dəfə qulaq asanda da yalnız 4-5-6-ya baxıb cavabları tapmaqdır. Sonda tapdığınız 5 cavaba uyğun da mətnin nə barədə getdiyini bilmək olar. İkinci sualda hansı fikir düzdür? Biz onu tapmağa çalışacağıq ki, bəzi peyklər istifadə edilir xəstəliklər yaymaq üçünmü, yoxsa təbii peyklər planetimizin orbitindədir? Peyklər demək olar ki, xəstəliklərin məhsullarda xəstəliklər yayılmasını kontrol edə bilmir və yaxud peyklər aşkar edə bilir həmçinin daşqın və yanğınlar onlar böyüyəndən sonra, yoxsa yox. Yer kürəsi müşahidə peyklərə kömək edir bizə nəyi müşahidə edib qorumaqda. Dörddə peyklər nəyin ətrafında fırlanan bir hissələrdir. 5-də bəzi xəstəlik məhsullarda və meşələrdə xəstəliklərin qarşısını alınır, yayılması daha doğrusu, xəstəliklərin yayılması nə tapmalıyıq. 6-da da informationı təsvir edən bir sifət tapmalıyıq mətindən. İndi gəlin qulaq asaq və qulaq asdıqca da çalışaq doğru cavabları tapaq. In astronomy, satellites are bodies. In astronomy, satellites are bodies that travel around the planet. Və dördüncü sualın cavabı çıxdı. Astronomiyada peyklər planetin ətrafında fırlanan cisimlərdir. 4A. The moon is a satellite because it is in the orbit of the earth. Məsələn, ay peykdir, o yerin orbitindədir. In addition to natural satellites, there are many human-made satellites. What? Həmçində human-made, insanların düzəltdiyi, yəni süni peyklər də var. Bu arada biz artıq eşitdik ki, təbii peyklər planetlərin ətrafında olur, orbitində olur. One of them is Earth observation satellite. There are several types of them. They vary according to the type of orbit they have. Earth observation satellites help us to observe and save our environment, manage our resources. These satellites are also used to observe rainforests and natural resources. Bəli, üçüncü sualında cavab çıxdı. Deməli, yer kürəsinin müşahidə peykləri nəyi müşahidə edib qorumağa imkan kömək eləyir? Ətraf mühiti, cəngəllikləri və təbii ehtiyatları 1-3-4 C variantı. These satellites are important because they can help to control the spread of diseases in crops and forests. Həmçinin həmin o süni peyklər, yəni insan tərəfindən yaradılan peyklər meşələrdə və məhsullarda xəstəliklərin yayılmasına da nəzarət eləyə bilir, yəni qarşısını almaqda. Qaldı information təsvir edən sifət. They can also find out fires and floods before they become too big. Before they, böyüməzdən öncə. Burada bir sual var idi. Peyklər daşqınları, yanğınları böyüyəndən sonra aşkar eləyə bilir. Əksinə before they become big. Əksinə böyüməzdən öncə. Observing the Earth from space, Earth observation satellites can provide essential information on essential information, vacib informasiya ilə təmin edir bizi. Deməli, informasiyanı təsvir edən sifət də essential. Ocean, ice, land environment and the atmosphere.
Vəssalam. Cavablara baxaq. 5-6-da oldu essential. 5-də A variantı, 4-də A, 3-də 1-3-4-C, 2-də B. Birdə də mətin peyklərdən söhbət gedirdi də. Yəni, cəngəlliklərdən yox, təbii ehtiyatlardan yox, xəstəlik yox. Earth Observation Satellite, yer kürəsini müşahidə edən peyklər. Yəni, B variantı. Qramatika sualları, compound, mürəkkəb isimlər, homework, moonlight, stepfather, sunset ilə A variantı. B-də German, C-də agreement, D-də friendship, Y-də isə information sıranı pozurdu. 8-ci sual, sifət, sifətin dərəcəsi, dənlə sifətin müqayisə dərəcəsi olur. Nöqtələrdən sonra isim olmadığına görə biz E saniyə verə bilmərik, çünki E artikulundan sonra isim gəlməlidir. Deməli, doğru cavab saniyə Y variantı. 9 maraqlı sualdır. Tomorrow sözünə görə will, amma A da var, Y da var. Aynən yenə fərq odur ki, will pack məlum növdür, will be packed isə məcul növdür. Necə fərqləndiririk bunu? Tərcümə eləməklə. Yük sabahları qablaşdıracaq yox, qablaşdırılacaq Y variantı. 10-cu sual, kind sözü cəmdədir, each ilə, every ilə isim tək olaraq çıxdı, 1, 3, 5, B variant. 11-ci sual, purple flowers sözü cəmdədir, a little ilə cəm olmaz, much ilə cəm olmaz, 1, 2, 5 ilə isə cəm olur, A variantı. 12-ci sual, tech questions, have to-nun inkarı, don't ilə olur, A variantı. Has to olsa doesn't, have to olsa didn't. İnşallah çox vaxt have to-ya baxıb haven't verirlər. Biz haven't vermək üçün yuxarıda have bitmiş zaman olmalıdır. Yəni, özündən sonra mütləq feilin üçüncü forması gəlməliydi. 13 nida cümləsi what ilə 4 komponent olar. 3 komponentdir, səhvdir. 3 komponent, is it yox, it is olardı. How ilə isə 3 komponent olur. 1, 2, 3 deyib doğru cavab B variantı. 14-cü sual, feilin forması, yəli yaldan sonra feilin gerund forması, yəni aingili forması gəlir sizə. 15-ci sual, article, album və book sözlərinə mütləq article lazımdır, çünki sayılan tək isim articlesiz işlənməz. Y getdi, article verməyiblər, S-ni çıxdı, D-ni çıxdı, B-ni çıxdı, bir şey, avariantı. Digər nöqtələrdən niyə article olmadı? Things və stamps sözləri cəmdə olduğuna görə. 16-cı sual passive voice, məlumdə olan cümləni məhsula çevirəndə to be üstə gəl verb qaydasına əməl eləməliyik və bir də tamamlığı gətirib eləməliyik mübtədə. Teachers-də indiki zamanda olduğuna görə to be-nin indiki zaman formaları am is a. Sonra tamamlıq, the students sözü girməlidir araya. Cəmdə olduğuna görə are. Are the students taught? Mütləq də by olmalıdır. Onun mübtədə olduğu cümləni məhsula çevirəndə bu ilə mütləq by verməli D variantı. 17-ci sual, modal fiil, having to-su yox, having to-su yox. Madə təkdədir deyə has to olardı, having to-su yox, Y variantı. 18, uzlaşma, the aim, əgər mübtədamız söz önlü birləşmə ilə ifadə olunarsa, söz önündən əvvəlki sözə baxırıq, aim tək. Is tək doğrudur. The number of-nə tək olar, amma cəm veriblər səhvdir. The facilities, yəni at sözündən əvvəlki söz. Facilities cəm, are cəm doğrudur. Görək, 4 niyə səhvdir? Çünki iç of-nə xəbər tək olur həmşə, are veriblər səhvdir. 19-cu sual. Təyin budaq cümləsi, nisbə vəzi dərsi. People, canlı, canlılarla which verə bilmərik. People cəmdədir deyə who takes, yox, take olmalıydı. Who have taken olmalıydı. Qalıb deyinə ye. People verib, səyin budaq cümləsində, sonra təzədən insanlar, onlar işlədə bilməliydi. Deyil sözü artıq. Belə olmalıdır. Mən hürmət edirəm insanlara. Kimlər ki, heyvanların qayğısına qalır. Da kimlər ki, onlar heyvanların qayğısına qalır. Yox, kimlər ki, heyvanların qayğısına qalır. İlmin sual sözünü, try to start every day, çalış hər günə başla. With a positive smile. Pozitiv gülüş ilə sifətində on your face A variantı. 21-ci sual. Bu maraqlı sualdır. Cümləni tamamlamalıyıq, ifadəni tamamlamalıyıq. Necə? Əgər has to veriblərsə, biz münasibət bildirəndə, cavab verəndə mütləq does-dan istifadə eləməliyik.
ya do does-da. Çünki has-tunu biz has-lə verə bilmərik, have-lə verə bilmərik. Has-tu gördüksə does olmalıdır, have-tu olsa do olmalıdır. Have-tu did deyə variant. 22-ci sual, make up a sentence cümlə qurmaq. Sual cümləsi olduğunu görürük which-ə görə. Which? Which də özündən sonra nə istəyəcək? İsim və yaxud ismi birləşmək istəməlidir də. Which-dən sonra isim gəlməlidir. Which English writers? Amma görürük famous var, onda belədir. Which famous English writers? 5-1-3. Hansı məşhur ingilis yazıçılarını? Do you know? Sən tanıyırsan A variantı. Baxaq. Which famous 3 English writers? 2 do. Sonra 4 you know? Bəli, A variantı. Və mətn. Mətni işləməyin də ən yaxşı qaydası, ötən videoların hər birində mən bunu qeyd etmişəm, əvvəlcə mətnlə yaxşı tanış olmaqdır. Tanış olaq mətnindən. Bu arada 29-da dərhal görür ki, Steve Jobs-u təsvir edən 2 dənə sifət istəyəcək. Steve Jobs vacib bir liderdir texnologiya sənayesində. O çox maraqlı insan idi. Aha, təsvir edən bir sifət çıxdı. Interesting. Və çox uğurlu texnologiya şirkət, Apple adlanan texnologiya şirkətinin deməli, rəhbəri idi. O, əsasını qoyub Apple şirkətinin 76-cı ildə dostları ilə və onlar başlayıblar kompüterlər satmağa. Əsas səbəblərdən biri Steve Jobs'un məşhur olmağının onun nadir idarəçilik stilidir. Jobs həmişə deyirdi ki, o istəyir ki, Apple şirkəti a great company, böyük bir şirkət olsun with unique products, nadir məhsulları ilə insanların yəni sevə biləcəyi. He focused, o fokuslanır, bütün yaradıcı enerjisini fokuslayır inqilabi, deməli, inkişaf edici texnologiya, inqilabi texnologiyanın inkişafına, bədbəxtlikdən təəssüf ki, Jobs'un daha doğrusu passion, arzusu, istəyi, ehtirası bəzən onu əsəbi davranışlara gətirir. Apple şirkətinin erkən illərində o tez-tez qışqırırdı işçilərinə və yaxud bəzən onları işdən çıxardırdı kimləri onun vizyonlu görüşlərini paylaşmayanlar. Buna baxmayaraq çox işçilər ona nifrət eləmirdilər, onlar başa düşürdülər ki, Jobs həqiqətən inanır şirkətinə və onun məhsuluna. O çox demanding person, bir dənə sifət çıxdı burada, demanding. O çox tələbkar, deməli, insan idi, çünki onun əsl istəyi, ehtirası var idi, qeyri-adi model düzəltməyə, iPad kimi, iPhone kimi qeyri-adi modellər düzəltməyə böyük istəyi var idi. Ona görə də yəni, bəzən belə əsəb olmalarını işçiləri normal qəbul edirdilər. 23-cü sualda mətnə ən yaxşı ad Steve Jobs barədə idi də, yəni Apple şirkətinin yaradıcısı barədə D variantı. 24. Nədir Steve Jobs'un əsas uğurunun əsas səbəbi? Əsəbləşmək işdən çıxartmağı yox. He had a unique management style. Onun özünə məxsus qeyri-adi idarəçilik stili var idi. 25-də də Steve Jobs lider oldu texnologiya sənayesində. Nədən sonra? Deməli, he created products which were rare. Nadir məhsullar yaradandan sonra, yəni Apple kimi, iPad kimi nadir məhsullar yaradandan sonra texnologiya sənayesində daha doğrusu lider oldu. 6-cı sual doğru fikir. Steve inanmırdı öz şirkətinə, əksinə. O, deməli, inanırdı. Steve Jobs işdən çıxardırdı öz, deməli, fantaziyalarından istifadə eləməyən adamları. Əslində, onun vizyonunu paylaşmayan adamları işdən çıxardırdı. Çox işçilər nifrət eləyirdi Steve-ə yox. Deməli, üçdə çox işçilər yox səhvdir. Dörddə Steve Jobs uğurlu bir şirkətin lideri idi, doğrudur. Steve Jobs 1976-cı ildə qardaşları ilə əsasını qoydu şirkətin. Yox, qardaşları ilə yox, dostları ilə də. Yəni, ona görə
5 səhvdir. Deməli 2, 4 C variantı. 27-ci sual. Hansı sualın mətnində cavabı yoxdur? Steve Jobsun necə adamı idi? Dedi, yəni belə nadir, maraqlı. Hansı şirkətin əsas qoyulub Steve Jobs tərəfindən deyildi? Deməli, hansı şirkətin? Apple. O işçilərlə necə rəftar eləyirdi? Verdi ki, bəzən əsəbi. Onun haqqında nə fikirləşirdi Steve Jobsun? İşçiləri var, amma Y variantı. Nə qədər pul Steve Jobs xərclədi iPad və iPhone-u yaratmağa? Ümumiyyətlə, pul söhbəti yoxdur. 28. Having the skill and ability, elə bir bacarığı olmaq, nəsə bir şey yaratmağa. Nə ola bilər? Unique ola bilər, creative ola bilər, nadir, yaradıcı, bu sözləri götürmək olar. İkisindən birin, 29-u dedi və 30 öz söz. Steve və onun dostları başlayırlar kompüterlərin satışını hafta sonra. Nədən sonra başladılar? Baxaq, tapaq o hissəni. 1976-da Apple yaratdı dostlarını və başladılar kompüter satmağa. Hə, deməli, nədən sonra başladılar? Apple şirkətini yaradandan sonra. After he founded Apple. Təbii ki, bu davamını da götürə bilərik. Burada qətiyyən problem deyil. Əsas odur ki, he founded Apple hissəsi olsun. Necə dəyişə bilərik bunu? Founded sözünün əvəzinə onun sinonimlərindən istifadə edə bilərik. Necə? Məsələn, founded-in yerinə verə bilərik. Created, established, Apple. Bu, belə götürə bilərik. Gördünüz dəyişikliyi yəqin ki. Founded sözünün yerinə created ilə established verdi. Və yaxud when, while, after, before kimi sözlərdən sonra biz cümləni ifadəyə çevirə bilərik. Cümləni ifadəyə çevirməyin qaydası nədir? Mübtədən silib feilə ayınca artırmaq. Yəni, hini silib found əsasını qoymaqdır. Bəlkə burada bu find-in keçmişi deyil. Founding və yaxud creating və yaxud establishing Apple in 1976 with his friends. Və yaxud məhsulda verə bilərsiniz cümləni. Baxın, he founded Apple deyil. Belə verə bilərsiniz. Apple was founded in 1976. Gördünüz, mən sizə burada 3 metod öyrətdim. Deməli, mətndə olan cümləni necə sözlərində çevirmək üçün. Ya sinonimlərlə, founded-in yerinə sinonimlər yazmaq. Ya after-dan sonra, deməli, gerund işlətməklə, cümləni birləşməyə çevirməklə, ya da cümləni məhsul növə çevirməklə.